فاسألوا أهل الذكر إن كنتم لا تعلمون. إن الحمد لله نحمده ونستعينه ونستغفره ونعوذ بالله من شرور أنفسنا وسيئات أعمالنا، من يهده الله فلا مضل له ومن يضلل فلا هادي له، وأشهد أن لا إله إلا الله وحده لا شريك له، وأشهد أن محمدا عبده ورسوله. اللهم صل وسلم وبارك على نبينا محمد وعلى آله وصحبه أجمعين. اللهم علمنا ما ينفعنا وانفعنا بما علمتنا وزدنا علما، رب اشرح لي صدري ويسر لي أمري واحلل عقدة من لساني يفقه قولي. أما بعد، mikrofon yürü axıra girib. Deməli qardaşlar, bugünkü dərsimiz bir müsəlmanın gözəl əxlaqla əxlaqlanması haqqındadır. Həmin kitabdandır. Durusul Muhimmə, mühüm dəstək kitabındandır. Şeyx Abdurrazzaqın şərhi ilə, müəllif də dediyi kimdir? İbn Baz rahimahullah. Deməli, tövhidlə bağlı bəzi fikir məsələləri keçəndən sonra Şeyx burada indi əxlaq məsələlərinə toxunur. Və deyir ki, 15-ci dərs, indi bu dərslərə bölünüb, hər bir müsəlmanın gözəl əxlaqla əxlaqlanması. Və bu əxlaqi keyfiyyətlərdən bəzilərini zikirir burada Şeyx, misal üçün sadiqlik kimi, sıdq. Həmçə əmanətə sahib çıxmaq, əmanətə xan etməmək, eləcə də iffətli olmaq, həya, şücaətli olmaq, həmçinin səxavətli olmaq, vəfalı olmaq, həmçinin Allahın haram etdiyi şeylərdən çəkinmək, qonşuyla gözəl şəkildə rəftar etmək, həmçinin ehtiyac sahiblərinə gücün çatan qədər yardım etmək və s. digər əxlaqla bağlı olan məsələlərə toxunur. Və şərhdə də Şeyx Abdurrazzaq buyurur ki, gözəl əxlaq hər bir kəsin, o əxlaqla sahiblənən insanın, yəni onun nizatı üçün ən mühüm şeylərdən biridir. Yəni onun nizata çatması üçün, xeyrə çatması üçün gözəl əxlaq deyir, mühümdür. Yəni deyir, gözəl əxlaq onun ünvanıdır. Eləcə də ki, dünyada və ahirətdə səadətin ünvanı, səadət aparan yol nədir qardaşlar? Gözəl əxlaqdır. Və gözəl əxlaq bu dünyada və ahirətdə ən çox xeyirləri əldə edən şey nədir? İnsan gözəl əxlaqla əldə edib. Eləcə də bütün şərləri, istəyir dünya və ahirətdə olan şərlər olsun, onlar hamısı nə ilə dəf olunur? Gözəl əxlaqla dəf olunur. Həmçinin Peyğəmbər sallallahu əleyhi və səlləmdən soruşulanda ki, cənnətdə, yəni cənnətə salan, aparan ən xeyirli yol hansıdır? Deyir ki, Allah qorxusu və gözəl əxlaq. Demək, bir kəsin cənnətə aparması, gedməsi üçün, cənnətə düşməsi üçün, dünya və ahirətdə xoşbaxt olması üçün ən xeyirli yol hansı, həm xeyirli nədir qardaşlar? Gözəl əxlaqlı olmaqdır. Həmçin Peyğəmbər sallallahu aleyhi ve sellem başqa bir hədisdə buyurur ki, sizin aranızda mənə ən çox sevimli olan və qiyamət günü mənə ən yaxın olan gözəl əxlaq olanıdır. Yəni sizin içinizdə kim gözəl əxlaq sahibidirsə, mənim üçün daha sevimli olan odur. Və qiyamət günü məclisdə, yəni ən yaxın olan kəs də mənim üçün gözəl əxlaq sahibi olan şəxsdir. Həmçin başqa bir hədisdə Allah Rəsulu buyurur ki, mən deyir, gözəl əxlaqı tamamlamaq üçün göndərilmişəm. Bu hədislər göstərir ki, hər bir müsəlman gözəl əxlaq sahibi olmalıdır və nizatın ünvanı, səhadətin ünvanı nədir qardaşlar? Gözəl əxlaqdır. Həmçinin Allah Əzzə və Cəllə Peyğəmbər sallallahu aleyhi və səlləmdə Quran-ı Kərimdə gözəl əxlaq sahibi olaraq da vəsf edib və necə ki, ayədə gəlir Əl-Qaləm surəsi 4-cü ayədə Allah Əzzə və Cəllə buyurur ki, وَإِنَّكَ لَعَلَى خُلُقٍ عَظِيمٍ Sən böyük əzəmətli bir əxlaq üzərindəsən, əxlaq sahibisən. Deməli, biz də əgər Peyğəmbər sallallahu aleyhi və səlləmi özümüzə nümunə götürmüşüksə, özümüzə ibrət götürmüşüksə, deməli, biz Peyğəmbər sallallahu aleyhi və səlləm kimi gözəl əxlaq sahibi olmalıyıq. Çünki Allah Əzzə və Cəllə buyurur ki, لَقَدْ كَانَ لَكُمْ فِي رَسُولِ اللَّهِ أُسْوَةٌ حَسَنَةٌ لِمَنْ كَانَ يَرْجُوا اللَّهَ وَلَيَوْمَ الْآخِرِ وَذَكَرَ اللَّهَ كَثِيرًا Allahı və ahirət gününü ümid edənlər üçün və eləcə də Allah çox zirk edənlər üçün Peyğəmbər sallallahu aleyhi ve sellem Allahın Rəsuluna çoxlu ibrətlər vardır, nümunələr vardır. Demək, əgər sən Allah Rəsuluna oxşamaq istəyirsənsə, Allahı və ahirət gününü ümid bəsləyirsənsə, Allahı çox zirk edən qullardansansa, demək, kimi özvə örnək götürməlisən? Allah Rəsulunu özvə örnək götürməlisən. Deməli, necə şeyx burada buyurur ki, deməli, bu əxlaqın, yəni əxlaq babı şəriətdə ən böyük bablardan biridir. Və xüsusilə insan da hər kəsdən gözəl əxlaq sahibi olmalıdır.
istər insanların olsun, ən önəmli kimlə əxlaqlı olmaq lazımdır? Aləmdən Rəbb olan Allahla ən gözəl şəkildə əxlaqlı olmaq lazımdır. Bu da necə olur? Sırf Allah ibadət etməklə. Allahla yanaşı heç kəsə ibadət etməmək Allahla ən gözəl şəkildə, əxlaqlı olmaqdır. Lakin bəzi insanlar var, görürsən ki, ibadətlərini Allahdan başqası yönəldirlər. Allahla yanaşı digər məbudları ibadət edirlər. Biz deyirik ki, bunların əxlaqı ən şərli əxlaqdır. Baxmayaraq ki, insanlar arasında ədəbli görsənsələr də, lakin aləmlərin Rəbb olan Allahla əxlaqlı olmadıqlarına görə deyirik ki, onlarda olan o əxlaq həqiqi şəkildə gözəl əxlaq deyil, əslində fasid, yəni fəsada uğramış əxlaqdır. Daha sonra şeyx burada buyurur ki, hər bir kəs deyir, yəni əxlaqlı olanda da, yəni əxlaq elə bir qapıdır ki, bu insan, insanlar var, bəzi insanlar şeyx burada müqayisə gətirir, müqayisəni deyir, misal üçün görsən ki, insanlarla gözəl əxlaq sahiblər ki, Allahla yanaşı, Allahla qaldıqda isə əxlaq sahiblər deyirlər, yəni Allahla yanaşı. Başqasını ibadət etməsi, onu göstərək ki, bu hələm əxlaqın nə olduğunu başa düşmür. Həmsə əxlaqlı olanda da o insanlar görsən ki, nəyinsə müqabilində insanlarla gözəl şəkildə rəftar edir. Məsələn, xüsusən deyək ki, qərbin əxlaqı, qərbdəki olan gözəl münasibət. Deyir ki, bu münasibətlər hamısı müəyyən mənfəətlərə görədir. Müəyyən şeyin qarşılığındadır. Lakin müsəlmanın əxlaqı nə üçündür? Nə ilə bağlıdır? Allahla bağlı. Yəni, insanlarla müsəlman nəyə görə gözəl şəkildə əxlaqlı rəftar edir? Nəyə gözəl şəkildə rəftar edir? Allahın razını qazanmaq üçün. Axirət günündə xeyir əldə etməsi üçün. Yəni, onu insanlarla əxlaqlı edən nədir? Allah rızası. Nəyinsə qarşılığında eləmir. Dünya mənfəəti qarşılığında, kimsə yəni hörmətli olması üçün, kiməsə özünü göstərməsi üçün, nəyinsə müqabilində eləmir. Əksində mömin nəyə görə qulları ilə, Allahın qulları ilə gözəl şəkildə rəftar edir? Allahın razılığını qazanmaq üçün. Bu cür gözəl əxlaq sahibi olanlar da inşallah qiyamət günü öz savablarını görəcəklər. Lakin nəyisə görə əxlaq göstərən insanların dünyada müəyyən qazancı olsa, lakin axirətdə heç bir payları yoxdur. Və Allah subhanahu wa ta'ala o gözəl əxlaq sahiblərin vəsfində nə deyir onlar haqqında? Onlar deyərlər ki, innəmə nut'imukum livacihillah, la nuridu minkum cəzən və la şukura. Biz sizi Allahın üzrünü diləyərək, Allah üçün sizləri biz yedizdiririk və bunun müqabilində sizin heç bir şey istəmirik. Nə bir çox sağ ol, nə təşəkkür edək, bir mükafat istəmirik. Deməli, Allahın sadiq mömin qullarını insanlarla gözəl şəkildə rəftar etməyə vadir edən nədir? Allahın rızasıdır. Nəyinsə müqabilində eləmir. Bugün Avropada olan da, qərb aləmdə olan əxlaq o bir tərəfdəndir. Nəyinsə müqabilindədir. Dünya mənfəti və yaxud özlərini nəyisə kiməsə göstərmək. Onların göstərdiyi əxlaqın müqabilində onlar Allah yanında heç bir payları, mükafatları yoxdur. Dünyada nəyisə qazana bilərlər, lakin axirətdə heç bir payları yoxdur. Və sonra şeyx burada deməli, müəyyən bəzi əxlaqi nümunələrdən bəhs edir. Onlardan biri nədir? Sual gətirdi. Əs-sıdq, sadiqlik. Və sadiqlik də ən əzəmətli, ən böyük əxlaqi nümunələrdən biridir. Və hər bir müsəlman da çalışmalıdır ki, sadiq olsun. Çünki Allah Əzzə və Cəllə buyurur ki, Ey yuhəlləzinə əmənu, ey iman gətirənlər, ittəqullaha və qunu məəs-sadiqin. Allahdan qorxun və sadiqlərlə bərabər olun. Yəni, sadiqlərdən olun, sadiqlərlə bərabər olun. Həmçin bir hədisdə də Peyğəmbər sallallahu aleyhi və səlləm buyurur ki, Aleykum bis-sidq, mən sizə sadiq olmağı əmr edirəm, tövsiyə edirəm, yəni sadiq olun. Fə innə sidqa yəhdi iləl bir, deyir, sadiqlik yaxşılığa aparar, yaxşı əməllərə yönəldər. Fə innəl birra yəhdi iləl cənnəti, yaxşı əməllər də nəyə yönəldər, hara aparar? Cənnətə aparar. Və mə yəzəlu rəculu yəsduqu və yətəxarra sidqa hətta yuqtəbə indəllahi sidqiqa. Və bir qul, sadiq olduğu müddətcə, sadiqliyi axtardıqca, sadiq olduqca, sadiq olmaq çalışdıqca Allahın yanında sadiqlərdən yazılır. Bu nəqsi olaraq insan yalancı olarsa, yalan danışarsa Allah qatında yalancılardan yazılır. Necə bu hədisdə deməli İmam Buxari rəvayət edib. Həmçinin başqa bir ayədə də Allah Subhanahu taala sadiqlik haqqında da danışır və buyurur, yəni buyurur ki: "Minnel mu'minin ricalun sadaqu ma ahadullah alayh." Möminlər arasında elə kişilər var ki, onlar Allahın olan əhlərinə sadiq qalarlar. Deməli, siz vaxt öz sözləri və edilən sözləri pozmazdır. Əgər sən nədəsə Allahın əhd bağladınsa, əgər Allaha iman gətirdinsə, deməli, imanında sadiq olmalısın. Nədə sahabələrdən biri gəlib deyir ki, Allahın rəsulu, yəni mənə elə bir şey öyrək ki, səndən sonra kimdən soruşmuyor, mənə xeyirli bir şey öyrək. Nə deyir Peyğəmbər sallallahu aleyhi və səbə ona? Deyir, qul əməntu billəh sümmə səqim. Deyir, Allaha iman gətirdim, sonra bu sözündə də doğru yolda get.
Yəni iman gətirim deyib gəyib günahlara meyl eləmə, iman gətirdim deyib gəyib asiliklər eləmə, insanların haqqına girmə, Allahın haqqını tapdalama. Sadiq insanlar o kəslərdir ki, Allahla bağladığı əhdlərə heç vaxt xəyanət etməzlər. Və bu da ən uca mərtəbədən, ən uca şəhəndən məqamlandır. Deməli, sadiq olan insan Allahla tövhidində sadiq olmalıdır, imanında sadiq olmalıdır, ona ibadətdə, Allaha yaxınlaşmaqda sadiq olmalıdır. Əgər dedisə, mən sadiqlərdənəm, Allah iman gətirmişəmsə, deməli, Allaha ibadət etməli, Allaha itaat etməli, Allaha yaxın olmalı, Allahla yanaşı heç kəsə ibadət etməməli, Allahla yanaşı heç kəsə dua etməməli və digər ibadətləri Allahdan başqasına yönəltməməlidir. Həmçinin, baxın, sadiqlik də, sıdq da şəhadət kəlməsinin şərtlərindən biridir. Düzdür mü? İzə hədisdə gəlir, Allah Rəsulu buyurur ki, مَا مِنْ أَحَدٍ يَشْهَدُ أَنْ لَا إِلَٰهِ إِلَّا اللَّهِ وَأَنَّ مُحَمَّدًا رَسُولُ اللَّهِ صِدْقًا مِنْ قَلْبِهِ إِلَّا حَرَّمَهُ اللَّهُ عَلَى النَّارِ Kimdir şəhadət gətirərsə, yəni şəhadət kəlməsini deyərsə, لَا إِلَٰهِ مُحَمَّدًا رَسُولُ اللَّهِ deyərsə, Allahın tək ilah olduğuna, haqq məbud olduğuna şahidi gətirərsə və Muhammedin də Allahın Rəsulu olduğuna şahidi gətirərsə, sıdq qəlblə, sıdq ürəklə Allah deyir, onu cəhənnəm burada haram edər. Demək, əgər bir kəs iman gətirdim dedisə, deməli, sadiq olmalı, Allahla yanaşı heç kəsə ibadət etməməlidir. Və bilirsiniz ki, lə ilahə illallah kəlməsi də iman şöbələrinin ən üstün dərəcəsidir, ən uca məqamıdır və Allah qatında da bu kəlmə ancaq sadiqlərdən qəbul olunur. Həmçinin sıdıq deyilərdə nə başa düşür? Qara, sıdıq yəni odur ki, insanın dili ilə dediyini qəlbi təsdiqləsin. Yəni, bir insan qəlbində başqa şey, dilində başqa şey deyirsə, bu adam insanın sadiqlərdən sayılmaz. Necə ki, münafiqlər. Münafiqlər qəlblərində yalancıdırlar, lakin dillə deyirlər ki, biz Allaha iman gətirmişik. Bu, böyük nifaqdır. Kiçik nifaq nədir, misal üçün? İnsan qəlbində yalancıdır, lakin insanlar içərisində özünü doğru danışanlardan, düzgün danışanlardan göstərir. Bu da kiçik nifaqdır, əməli nifaqdır. Onun üçün müsəlman bu hər iki pis nifaqdan da qorunmalı, özünü təmizləməlidir. Qəlbi ilə etiqad etdiyini dili ilə də söyləməyin. Qəlbində Allah'a iman gətirmirsənsə, dilində də sadiq olmalı. Yəcə də bir söz deyib qəlbində başqa şeyi gizlətməməlidir. İnsan sadiq olmalıdır, həmişə sadiqliyi axtarmalıdır. Və necə hədisdə gəlir bilirsiniz? Gəlir ki, ayət-i münafiqi sərəfə münafiqin əlamətləri nədir? Üçdür. Əgər yalan danışdığı zaman yalan danışar, söz verdiyi zaman vədinə xilaf çıxar, ona nəsə əmanət qoyularsa ona xəyanət eləyər. Bu da nədir? Əməli nifaqdan insan gərək nifaq sahibi olmasın, dini ilə qəlbi bərabər olsun. Qəlbində əgər Allah iman gətirdim deyirsə, demək, dili ilə də bunu təsdiqləməlidir və eləcə də əgər sadiqlərdən olduğunu, özünü sadiqlərdən onu hesab edirsə, danışan da gələmişə doğru düzgün danışsın. Daha sonra nümunələrdən, əxlaqı nümunələrdən şeyx burada əmanəti qeyd edir. Və bilirsiniz ki, əmanətin də İslam dinində şəni böyükdür, necə şeyx burada göstərir. Və Allah Azza və Cəllə Quran kəmdə buyurur ki, İnnə əradnəl əmanətə ələs-səməvəti vəl-ard vəl-cibəl. Bizdir bu əmanəti göylərə, yerə və dağlara ərz elədik. Fəəbeynə ən yəhmilnəhə və əşfəqnə minhə və həmələn insən. Lakin deyir, onlar, yəni göylər, yer, dağlar bu əmanəti daşımağı daşımadılar. Yəni, bu daşımadan imtina etdilər və qoxdular. Lakin insan bunu özdən yüklədi. Və burada qeyd olunan əmanət hansıdır? Din əmanətidir. Ən böyük əmanət nədir, qardaşlar? Dindir. Allah da bu dini bizə əmanət qoyub. Və biz bu dini onun gələn eləməliyik, qorumalıyıq. Bu əmanətə xəyanət etməməliyik, bu dini yaşamalıyıq. Və bu dini yaşamaq necədir? Allahın əmrlərinə itaat etmək, Allahın qadağlarından çəkinmək və Peyğəmbər sallallahu aleyhi və səlləm nəyi bizə bildiribsə onu təsdiqləmək, ona boyun əymək, nədən çəkindiribsə ondan çəkinmək lazımdır. Və dini qorumaq da, bu əmanəti qorumaq da ən böyük əxlaqdır. Deməli, insan bütün əxlaqın növlərində Allahla gərək əxlaqlı olsun. Həmçin bu əmanətə daxil edən insanlar olan əmanət. İnsanlar nəsə söz verirsənsə, nəsə sənə insanlar qoyub gedirlər, istər mallarını, istər irzlərini, istər digər sözünü, söhbətini, sirrini əmanət qoyursa, demək sən bu əmanətə xəyanət eləyə bilməzsən. Möminə yaraşmayan sifətlərdəndir. Və burada şeyx qeyd edir ki, insanlar da yəni bu qismdə, bu əmanət məsələsində üç qismə bölünürlər. Onlardan birinci kimlərdir, qardaşlar? O kəslər ki, əmanəti qoruduqlarını zahirdə deyirlər, lakin daxildə isə onlar yalancıdırlar, xarabdırlar. Bunlar ki, mahdi münafiqlərə. Sanki, yəni etiqad edir ki, bunlar bu dini yaşayırlar,
ki iman gətiriblər bu əmanətə, bu dinə. Lakin görürsən ki, daxilində nədir? Münafiq təkzib edir. Həmsinin ikinci növ insanlar bu əmanət məsələsində kimlərdir? O kəslər ki, həm zahirən, həm batinən də bu əmanəti zay eləyib. İman gətirməyib. Nə batinən, nə zahirən. Müşriklər kimi. Üçüncü qisim insanlarsa kimlərdir? Bu əmanəti zahirdə də, vabatində də, vabatinlərində də qoruyurlar. İstər sirrdə olsun, istər gizli, yəni aşkarda olsun. Bu əmanəti qoruyub saxlayarlar. Bunlar da kimlərə aiddir, qardaşlar? Bunlar da möminlərdir. Ona görə bu həmin ayənin sonunda deyir ki, Allah Əzzə və Cəllə يُعَذِّبَ اللَّهُ الْمُنَافِقِينَ وَالْمُنَافِقَاتِ وَالْمُشْرِكِينَ وَالْمُشْرِكَاتِ وَيَتُوبَ اللَّهُ عَلَى الْمُؤْمِنِينَ وَالْمُؤْمِنَاتِ وَكَانَ اللَّهُ غَفُورًا رَحِيمًا Allah deyəndə ki, biz bu əmanəti göylərə, yerlərə və dağlara ərz elədik, lakin onlar bunu qoşmaq, daşımaqdan qorxdular, imtina etdilər, lakin insan bunu daşıdı. Allah Əzzəcə ayənin tamına deyir ki, bu əmanət insana ona görə verildi ki, Allah bununla münafiqləri, kişi və münafiq qadınları, kişilər və qadınlar, həmçinin müşriklərdən olan kişilər və qadınları qadınlara əzab versin və möminlərin də kişilərdən və qadınlardan olan möminlərin tövbəsini qəbul etsin deyə. Allah Əzzə Cəllə qafurdur, rahimdir. Deməli, möminlər bu əmanəti daşıyırlar, bu əmanəti qoruyurlar, ona əməl edirlər ki, münafiqlər və müşriklər bu əmanəti zay ediblər. Hansı əmanəti? Din əmanəti. Təbii sonra da ondan sonra gəlir o bir əmanətlər, məxluqatın arasında olan əmanətlər, istər söz formasında olsun, istər dünya mənfəətləri olsun, mal olsun, insanın irzi namusu olsun. Sözsüz ki, Allahla əmanətə sadiq olmayan insan görürsən ki, məxluqat haqqında heç vaxt ödəyib verə bilməz. Həmişə xəlal olacaq. Həmsinin, deməli, şeyx də burada qeyd edir ki, Şeyx Abdurrazzaq, yəni insan Yəni, vəfalı olmalıdır, əmanətə xəyanət etməməlidir. Çünki Allah Əzzə və Cəllə də buyurur ki, Yəyyuhəl-ləzinə əmənu, lə təxunu Allaha və rəsulə, və təxunu əmanətikum və əntum tə'ləmun. Ey iman gətirənlər, Allah iman gətirənlərə xitab edir, deyir ki, ey iman gətirənlər, Allaha və rəsuluna qarşı xainlik eləmin, xəyanət etməyin və bildiyiniz halda öz əmanətlərinizə də xəyanət etməyin. Yəni, insan nə Allahın və Rəsuluna xəyanət etməməli, yəni onun dininə xəyanət etməməli, Allaha və Rəsuluna itaat etməli, aciz olmamalı, eləcə də məxluqat arasında da xain olmamalıdır. Əgər sənə kimsə öz sözünü və yaxud nəsə bir sirrini və yaxud ki, malını, mülkünü, irzini, namusunu əmanət olaraq qoyub gedibsə, mümin olan kəs heç vaxt gərək xəyanət eləməsin. Daha sonra şeyx, yəni gözəl əxlaqi nümunələrdən iffətli olmağa gətirir. Həqiqətən iffətli olmaq da müminin ən gözəl xüsusiyyətlərindən, əxlaqi sifətlərindəndir. İffətli olmaq insanı haramlardan, günahlardan, fahiş pis əməllərdən çəkindirir, uzaq edir. Allah Əzzəcə buyurur ki, وَالْيَسْتَعْفِفِ الَّذِينَ لَا يَجِدُونَ نِكَاحًا حَتَّى يُغْنِيَهُمُ اللَّهُ مِنْ فَضْلِ Allah öz fəzlətindən ona verənə qədər evlənməyə gücü çatmayanlar iffətli olsun. Yəni, ola bilər Allah Əzzəcə kimisə evləndirilməsi uzanır. Allah hələ ona salih qadın, zövcə nəsib etməyib, Allah Əzzəcə ilə burada deyir ki, iffətli olsun. Allah onu öz lütfindən, ona nəsə pay verənə qədər, yəni onu evləndirənə qədər, nikaha, evlənməyə gücü çatmayanlar iffətli olsunlar. Yəni günahlara, asiliklərə, fahiş əməllərə meyl eləməsinlər. Yəni zinaya, bir sözü zinaya və ona aparan yollara meyl eləməz, iffətli olsun. Özünü günahlardan, asiliklərdən qorusun, özünü, nəfsini, cinsiyyət orqanını, gözlərini harama aparan fuhuş şeylərdən qorusun, zinaya aparan yollardan qorusun. Və kimə ki, burada şeyh buyurur, kim ki evlənməyə gücü çatmırsa, iffətli olsun, bu haramlardan Allah itaat edərək qorunsun, təqvanı həyata keçirərək bu şeylərdən qorunsun. Və həmçinin iffətli olmağa nə daxili, qardaşlar? İnsanların əlinə baxmamaq, iffətli olmaq. Ola bilər kimisə Allah ruhisində biraz darlıq versin ona. Müəyyən qədər imtihan ola bilər, ruhisi az olsun. Bu o demək deyil ki, hər ruhisi az olan insan gedib insanların qapısına düşməli, əl uzatmalı, onlardan nəsə malından, mülkündən istəməlidir. Və burada da Peyğəmbər sallallahu aleyhi və səlləm hədisə buyurur ki, وَمَنْ يَسْتَعْفِفْ يُعَفِّفُهُ اللّٰهُ Deyir, kim ki iffətli olmaq istəyərsə, Allah onu iffətli edir. Yəni, insanların əlinə baxmaq, onlardan nəsə istəmək, möminə yaraşmamış şeylərdən. Demir ki, haramdır. Lakin bir möminə yaraşmaz ki, qapı-qapı ötüşüb kimdənsə nəsə istəsin. Ehtiyacın varsa, Allah Əzzə və Cəlliyə yönəlməlisən, Allahdan istəməlisən. Zatən onların sənin istədikləri, kimlərdən ki, nəsə istəyirsənsə, onlar ruzu verən də Allah Əzzə və Cəllədir. Yəni onlara əgər ruzunu Allah verirsə, deməli ruzunu kimdən istəmək lazımdır? Allah Əzzə və Cəllədən istəmək lazımdır. Xeyri Allahdan istəmək lazımdır. İnsanlar var ki, onlardan nəsə biz istəyəndə bir gün verər, iki gün verər, bütün nəyəkə bu nə arsadan hər dəfə gəlir nəsə istəyir. Lakin Allah Əzzə və Cəll ondan istəməyəndə qəzəblənir. İnsanlardan istəyəndə qəzəblənirlər.
İndi bir dəfə dostumsan deyib verər, iki dəfə dostumsan deyib verər, üç dəfə dostumsan deyib verər, dönüncə deyək ki, yoxdur da, qardaş, incimə, yox. Bəlkə də var, amma artıq vermək istəmir. Lakin bunun əksi olaraq Allah Əzizə və Cəllə, aləmdən Rəbb olan Allah ondan istəməyəndə qəzəblənir, istəyəndə yox. Yəni bu mülkün, malın mülkün sahibi mənəmsə, yerin göyün sahibi mənəmsə deməli bu mülk kimdən istərilməlidir? Allah Subhanahu wa Taala istərilməlidir. Allahdan istərilməyəndə Allah buna qəzəblənir. Saha sonra şeyx burada şücaətdən danışır. İnsan şücaət, yəni qoçaq olmalı, şücaət şücaətdə olmalıdır. Bu da öz yerində olmalıdır, yaxşı olur. Əgər insan öz yerində şücaət göstərərsə, mərdlik göstərərsə, bu onu izzətli eləyər. Bunu hörmətli eləyər. Lakin yerində olmayan da insan özünü şücaət kimi göstərəndə bu nə göstərər? Bu təhlükə, özünü təhlükə atmış olar, özünü həlak etmiş olar. Sanki təkəbbürlü kibir var. Çünki hər bir şeyin öz yeri var. İnsan hər bir şeyi öz yerindən qoymalı. Elə yeri varsa orada şücaətli olmalısan, özü mərd göstərməlisən. Elə yeri varsa orada insan özünü şücaətli göstərməz. Əksi onu həlakə aparar, təhlükə apara bilər. Və şücaətli olmaq da, bir möminin də şücaətli olması onun imanından doğan bir şeydir. Onun imanından, Allaha güvənindən, Allaha gücü təvəkkülündən doğan bir şeydir. Yəni insan əgər Allaha haqqı ilə iman gətirərsə, düzdürmü? Allaha haqqı ilə bel bağlayarsa, Allaha haqqı ilə təvəkkül edərsə, bundan şücaətli insan yoxdur. Bu bilir ki, bütün güc qüvvət sahibi kimdədir? Allahdadır. Allah istəyərsə bunu şücaətli eləyər, güclü edər, qocaq edər, mərd edər. Allah istəyərsə bunu alçaldır. Onunca lakin insan görəndə ki, görsən ki bir insan, görsən bəzi insanlar var, ola bilər bədən cəhətdən, cüssə cəhətdən zəifdir, lakin Allaha olan imanı, Allaha olan bağlılığı, güvəni, təvəkkülü güclüdür ki, baxsan bundan şücaətli insan yoxdur. Hətta döyüş meydanında belə. Nə qədər sahabələr olub ki, ola bilsin ki, kim hər hansı bir önündə olan müşriklər cəsəd bədən tərəfdən zəif olsa, lakin iman o qədər güclü olduğuna görə, görürsən, qarşıdakı bundan qorxar, çəkinər. Onca möminlər, burdan onu deməsə ki, şeyx göstərir ki, möminlər heç kəsdən qabanda aciz deyil, heç kəsdən qorxmaz. Çünki Allah iman gətirib, Allaha sığınır, Allaha güvənir, Allaha tövbə edib, heç kəsdən qorxmaz. Allah istəmədiyizə bütün cinlər və insanlar bir araya gəlsə, o insana heç nə eləyə bilməzdir. Düzdürmü? Allah ona bunu istəməyibsə. Eləcə də ki, Allah ona xeyir yazmayıbsa, bütün cinlər və insanlar bir araya gəlsə, ona bu xeyri yaza bilmə, verə bilməzlər. Deməli, şücaətli insan o insandır ki, o Allaha möhkəm şəkildə iman gətirib, Allaha gözəl şəkildə güvənir, qüvvətli şəkildə Allaha güvənir, təvəkkül edir. Yəni, bu həqiqi şəkildə şücaətli insandır. Qoçaq insan bu, belə insanlardır. Ola bilər bədən cəhətdən zəif olsun, lakin imanındakı qüvvətə gücə görə çox şücaətli olur. Heç kəsdən qorxmur Allahdan başqa. Heç kəsin qabağında sınmaz, əyilməz, zəlil olmaz Allahdan başqa. Yəni təbii qorxu olan şeydir, lakin görürsən ki, iman laf güclü olanda, təvəkkülü güclü olanda, Allaha güvənə bir olanda görürsən ki, nə qədər şücaətli olur. Sonra şeyx burada kəramət, yəni əl-kəram, yəni səxavət, səxavətli olmağı da qeyd edir. Səxavətli olmaq da ən gözəl əxlaqi nümunələrdəndir. Hər bir mömin gərək səxavətli olsun. Səxavətli olmağa burada misal gətirir ki, insanlarla gözəl rəftar etmək də bu səxavətli olmağa gedir. İnsanlarla gözəl rəftar eləmək, gözəl yəni məhəbbət bəsləmək, xüsusən mömin qardaşlara, müsəlmanlara, onlarla gözəl şəkildə rəftar etmək, onlara öz yardım əlini uzatmaq bu insanın səxavətli olmağına deyəcək. Burada mal mülk tərəfdən də göstərir ki, insan gərək malından, mülkündən, yəni müsəlman kəs, digər müsəlman qardaşlarına, ehtiyac olanlara gərək qarşı səxavətli olsun, onlar üçün xərcləsin, Allah yolda onlara yardım eləsin. Və ayədə də Allah Əzzə və Cəllə buyurur ki, وَمَنْ يُقَ شُحَ نَفْسِهِ فَاُولَٰكَ هُمُ الْمُفْلِحُونَ Nəfsinin tamahından qorunan nicat tapanlardır. Kim nəfsinin tamahından qorunmasa, xəss olsa, xərcləyən əli yoxsa, deməli nicat tapanlardan deyil. Zaten bu malı Allah Əzzə və Cəllə nəyə görə müsəlmanlara verir, nəyə görə verir ki, qardaş? Öz ahirətini qazanasa deyə. Ailəvə gözəl şəkildə bax, ən gözəl sədəqədir. Qonum qonşuya yaxşı bax, qohum əqrabaya bax, ehtiyac olan müsəlmanlara bax, ən gözəl sədəqədir. Yoxsa insan xərcləmirsə, Allah yolunda qəpiyindən belə keçmirsə, paxıllıq isə, tamahkarlıq varsa, deməli bu insan necə tapanlardan yox, əksinə ziyan uğrayanlardandır. Qiyamət günü də bunun üçün heç bir faydası olmayacaq. Daha sonra şeyh burada vəfalı olmaqdan danışır və ayədə də deyir ki, avfu bil uqud, yəni öz əhdlərinizə sadiq qalın, vəfalı olun, əhdlərə də vəfalı olmaq, möminlərin sifətlərindən, lakin verdiyi sözə vəfalı olmayan
Əhdə vəfa olmayansa kimin sifətlərindəndir? Münafiqlərin sifətlərindən. Ona görə mömin də gərək heç münafiqlərə bənzəməz. Əksinə kimə bənzəməlidir? Möminlərə, sadiq insanlara, peyğəmbərlərə, sıddıqlar, salihlər, şəhidlərə bənzəməlidir. Daha sonra şeyx burada haram olan şeylərdən çəkinməkdən danışır və insan da gərək haram olan şeylərdən çəkinsin, Allahdan qorxsun ki, Allah qorxsun ki, o günahlara düşməsin, o haramlara düşməsin. Daima Allahın nəzarətini öz üzərində hiss eləsin ki, yəni Allah üzərində həmişə görür. Sən harada olursan ol, Allahın nəzarətindən yayına bilməzsən. Ona görə insan Allahın qəzəbindən, Allahın nifrətindən qorunmalı, sığınmalı, Allahın rəhmətinə, Allahın məhəbbətinə sığınmalıdır. Rəhməti, məhəbbəti gətirən səbəblər nədir? Allah itaətdir. Lakin bu qəzəbi, Allahın nifrətini gətirən səbəblər nələrdir, qardaşlar? Asiliklər, günahlardır, insan gərək bundan qorusun. Eləcə də şeyx burada misal olaraq həmçinin digər əxlaqı nümunələrdən qonşularla gözəl rəftarı gətirir və insan da, müsəlman da öz qonşularına qarşı gözəl rəftar eləməlidir. Təsəvvür edən hədisə gəlir ki, Peyğəmbər sallallahu aleyhi və sələm buyurur ki, Mə zələ Cibriilu yusini bilcəri həttə zanantu ənəhu səyivarrithəhu. Deyir ki, Cəbrail əleyhissalam gəlib mənə o qədər qonşu haqları haqqında mənə tövsiyələr verdi ki, zənn etdim ki, artıq qonşunun da mirasdan payı olacaq. Ya, o cür qonşuya yaxşı baxmağı Allah Rəsulu, Cəbrail əleyhissalam Allah Rəsuluna tövsiyə edib, vəsiyyət edib. Yəni, öz qonşusuna gözəl şəkildə rəftar et. Həmçinin başqa bir hədisə gəlir ki, Allah Rəsulu buyurur ki, Vallahi la yu'minu, Vallahi la yu'minu, Vallahi la yu'minu. Deyir, Allah Rəsulu üç dəfə deyir ki, Allah'a and olsun ki, Allah'a and olsun ki, yəni insan iman gətirməz, Allah'a and olsun ki, iman gətirməz deyirlər. Və mən ya Rəsulu, kim iman gətirməz? Söhbət burada hansı imandan gedir? Yəni kamil imandan, yəni iman əslindən söhbət getmir. Üç dəfə deyir ki, Allah'a and olsun ki, iman gətirməz. Kim? Allah Rəsulu deyir ki, Qalə əlləzi lə yəmənu cəruhu bəvaiqahu. Deyir, qonşusunun şərindən əmin olmayan kəs. Yəni, qonşusu deyir, daha qonşusu, öz qonşusu onun şərindən əmin olmayan kəs. Əgər bir qonşun mənim, sənin şərindən əmin deyilsə deməli, biz haqqı ilə Allaha iman gətirməmişik. Qonşum məndən qorxursa ki, birdən bunu mənə şəri toxuna bilər. Bu, pis adamdır, təhkir, məndən ehtiyat edirsə deməli, bu mənim problemlərimdəndir. Onu deyir ki, yəni qonşusu onun şərindən əmin olmadığı deyir, o elə belə bir olan kəs heç vaxt iman gətirməz. Yəni, kamil iman sahibi olmaz. Sonra şeyx burada gətirir ki, yəni gözəl əxlaqda nədir qonşu ilə gözəl rəftar? Yəni, ona əziyyət verməmək, əziyyət hər bir söz, istəyir qövlü əziyyət olsun, sözlə, dili ilə, istər feyli ilə. Necə hədisdə gəlir bilirsiniz, Allah Rəsulü bir qadın haqqında deyir ki, o qadın cəhənnəmlikdir. Deyirlər ki, Allahın Rəsulü, o gündüzləri oruç tutur, gecələri ibadət edir. Allah Rəsulü deyir ki, amma nə olsun, dilindən deyir, qonşu əziyyət çəkir. İnsanlar da dilindən əziyyət çəkir. Nə olsun, gündüzləri oruçdur, gecələri qiyamda keçirir namazda. İnsanlar qonşu dilindən əziyyət çəkir. Belə insan görsən də belələr haqqında Allah Rəsulü deyir, Allah hamı olsun iman gətirir. Yəni, kamil iman sahibi deyil. Həmsinin gözəl müamilə qonşu ilə ona gözəl kəlmə söyləmək, xoş sözlər söyləmək, onun haqlarını qorumaq və s. bunlar hamısı qonşu olan gözəl əxlaqdandır. Həmçinin burada başqa bir əxlaqi nümunələrdən gətirdi ki, ehtiyac sahiblərinə kömək etmək təbii gücün çatan bir şəkildə, istəyir bu mənəvi tərəfdən olsun, istəyir fiziki tərəfdən olsun, istəyir digər tərəfdən olsun, hər bir kəs çalışmalı insanlara qarşı gözəl rəftarda olsun, gücü çatdığı qədər onlara kömək eləsin və bilsin ki, əgər nə qədər kömək eləyərsə, Allahın da yardımı onun üzərində olacaq. Necə hədisdə gəlir ki, "Vallahu fi aunil abdi ma kana al-abdu fi auni akhihi." Bir müsəlman, bir qul öz qardaşının yardımında olduğu müddətcə Allah da onun yardımında olacaq. Deməli, hər birimiz əgər Allahdan yardım istəyiriksə qardaşlar, deməli, başqa bir insanlara da yardım etməliyik. Allahın yardımını istəyirsən qardaş, hər məsələdir. Allaha ehtiyacın var. Başqasına kömək elə. Bax, onu özündə qayda kimi həkk elə özün qulağında, özündə həkk elə qardaş. Əgər Rəbbinin yardımını istəyirsənsə, bu yardımı qazanan səbəblər var. Onlardan da biri nədir? Başqalarına yardım eləmək. Başqanı kömək. Söhbət tək maddiyyətdən gedmir. Başqa tərəfdən də olsun. Fiziki tərəfdən ehtiyacı var daşı qaldırma. Get qaldır, daşını qaldır. Ehtiyacı var harasa getməyə lazım. Qardaş otur bismillə, mən də gedirəm, aparım sənə. Lap o yolu gedmirsən. Harasa getmək istəyir, mini yox, imkanı az. Qardaş gəl sənə aparım. Hərə özündə olanla yardım et. Nəyin var o ilə yardım elə. Pulun yoxdur o demək deyil ki, insanlara yaxşılıq eləməyəcəksən. Düzdürmü qardaş? Hər şey maddiyyətlə bağlamaq lazım deyil. Pulum yoxdur, qolum var, gücüm var, əlhamdülillah. Başqa nəsə, evdə kömək lazımdır, iş var, ehtiyac var. Santexnik işindən başım çıxır. Hörgü işindən başım çıxır. Nə bilim,
Dəmir dümün işindən başımsın. Nə lazımdır, qardaş, sənə gəlim kömək eləyim. Şərt deyir, hamısı maddiyyatın müqabilində olsun. Sən mənə pul vermirsən deyə mən gəlib sənin işi görməyəcəm. Öyle ki, yoxdur, qardaş. Ola bilər, kimisə imkanı yoxdur. Ustaya pul verə bilmir. Bazararsan, sən kömək elə. Qardaş, harasa gedməyə lazımdır. Bismillah, maşın var, qardaş. Belimdə daşımıram ki, həm də mindik, getdik. Pulun var, əlhəmdülillah, pul cəhətdən yardım elə. Onu da bazarmısan, dua elə, qardaş. Onu da bazarmısan, o da yardımdır. Ola bilər, duanı Allah qəbul edər. Müstəcəb dua olarsan, Allah əzəcə o qula yardım eləyər. Deməli, Allahın yardımını istəyirsənsə, başqa insanlara yardım eləməyə bazarmazsan. Və bunlar xüsusilə bir neçə əxlaqı nümunələrdən ki, şeyx burada zikr edir. Allahdan istəyirəm ki, Allah əzəcə bizə gözəl əxlaq sahibindən etsin. Bu gözəl əxlaq sahibi tərəzidə ən ağır gələn əməllərdən birinci hədisdə gəlir ki, yəni qiyamət günü tərəzidə ən ağır gələn əməllərdən bir hansıdır? Gözəl əxlaq. Allah əzəcə bizim tərəzimizi ağır etsin. Amin. Allah bizi əxlaq sahibindən etsin. Peyğəmbər sallallahu əleyhi və səlləmə bənzər onun tabiələ onu özünə nümunə götürən qullardan etsin. Amin. Bizim əxlaqımızı, bizim əməlimizi təmizləsin. Amin. Qəlbimizi kindən, həsəddən, paxlıqdan, pis-pis münkər istəyir bu şirklə, küfrlə, bidətlə bağlı olsun. İstər digər əxlaqı şeylə olsun. Allah əzəcə bizim qəlbimizi bütün pisliklərdən təmizləsin, gözəlləşdirsin. Həqiqətən Allah əzəcə buna qadirdir. سبحانك اللهم وبحمدك اشهد ان لا اله الا انت استغفرك واتوب اليك قال فبعزتك لأغوينهم اجمعين الا عبادك منهم المخلصين.